bu böyük bir filmin, böyük bir kitabın, böyük bir romanın materialıdır ki bizdə yazılmayıb və mən sorsanız mən istəmirəm idi yazılsın. Yazılsaydı gedib o şey dramatikliyi keçəcək, ciddiyyəti deyəcək. Onların ilk görüşü 1995-ci il Tiflis. Artıq Mircə Cəlilin 40 yaşı var, Həmidə xanımın 32 yaşı var. Mircə Cəlilin ikinci yahı olub artıq. Həmidə xanımın birinci yahı olub. Atası Əhməd bəy Cavanşirdirlər bunlar. Cavanşir xanlığından, İbrahim xandan gedən iki nəsildir. Yəni o İbrahim xandan o nəsildə, yəni qolları var da təbii. Xoşutmadı da o qoldadır, Xaşovski də o qoldadır. Bu şey atasının qolu biraz azdır, insanlar azdır. Yəni uşaqlar az olub, yəni necəsə. Əhməd bəy Rus ordusu zabitidir. Çox etirazlı adam olub. Yəni duelləri olub. Özü də suvari kişi olub. Deməli o qoşullar belə atlı, nə bilim bağlı və s. duel, vurulan qadınlar, nə bilim çox etirazlı, dözülməz, çox dözülməz xasiyyəti olub və s. Belə bir çılğın bir insandır. Yəni oradan daxil olanda gəlir kərsizliyə. Kərsizliyə gəlsən görəcəksən, kərsizlik məncə o vaxtdan indiyəcə çox da dəyişməyib. Mülkədarın evi, məsələn 10 ildən sonra neftlə olan evlər, Dağıyevlər, Nağıyevlər, nə bilim, onların evi deyil. Yəni Fransa bağbanı, nə bilim, Fransa dayəsi, elə şeylər orada yoxdur. O dövr kasıbıdır. Yəni mülkədarın özü də kasıbıdır. Kəndiləri indi vəziyyətdə elə illər olurdu ki, acından ölürdülər. Yəni atası var belə parlaq adam olub. Yəni kəsliyə qaydanda, orada daxil olanda, yəni o maarifçi kimi gəlir. İndi o maarifçi də olmağını biz başa düşməliyik. Maarifçilər kimdir? Maarifçilər kənarda olan dünyanı bəyənmirlər, dəyişmək istəyirlər, kitabla dəyişmək istəyirlər. Ətrafdakı dünya ilə başlayıb vuruşmağa. Və ona da Rus deyirlər, Rus Əhməd, Həsən bəyə də elə deyirlər. Yəni, yad adamdır, özgə adamdır. Özdəki, əslən, çox misal gətirə bilərəm, çox qısa danışacağım. Yəni, Həmidə xanımın anasının, yəni ikinci arvadı, onun qardaşı olub, bacısı olub. Həmidə xanım, yəni ikinci arvadı güya emansipasiya olan qadınıdır. Yəni, üzü yalaqsız gəzirdi və s. və s. Bununla belə o çox qorxurdu ki, vahiməsi vardı. Yəni birbaşa yazmır ki, Həmidə xanım ətrafdakılara oxşayar. Yəni ətrafdakılara oxşamamaq. Məsələn bir misal gətireyim. Yəni anası Həmidə xanım öz hamısını bunlara özü yazıb. Yəni ona gedib o xatirə kifayət qədər səmimi, açıq və aşkardır. Bizə uyğun deyil. Metallığı harda gəlib, onu bilmirəm, o uzun söhbətdir. Yəni saçını darıyır, yuyub, uzun hörükləri var. Birdən-bir Əhməd bəy əsəbləşir. Qayışını götürür, hörüklərini kəsir. Qızı götürülür, verir Rus ailəsinə daya kimi. Sonra ikinci bir əhvalatda anasını da evdən qovur. Qardaşı ilə qədər məsələn bir hadisəni danışım. Moskva Universitetində oxuyur, tətilə gəlib, o aqronomiya oxuyurdu. Yəni Əhməd bəy də bir istəyirdi ki, bunlar aqronom olsunlar, buradan davam etsinlər, bağ satsınlar və s. və s. Oğlu gəlir deyir ki, mən orada qalmaq istəyirəm. O xeyli əsəbləşir, nə deyirsə. Oğlu ata minir, gedir yaxın dəmir yolla, özünü atır qatarın altına, özünü intihar edir. Yəni o enerjini, o atasının enerjisini başa düşürsünüz ki, bu Həmidə xanım onun qızıdır. Yəni uşaqlıqdan bir tərəfdən at çapır, pistolet, o bir tərəfdən kitab. Yəni bizə onlar bir-birini inkar edir, amma Əhməd bəy üçün, yəni sonra da bir də Rus zabiti tapılır, Davatarov, İbrahim, o istəyirdi, evlənmək istəyən bir kişi olub. Fikirləşib ki, məsuatlı müsəlman qadını almalıyım. Haradasa işləyib, Qarabağda belə bir qadın var. Həm kitab oxuyur, həm Rus dilində danışır. At çapır və s. və s. Həm ağıllıdır və s. Gəlir, onun təxminən 40 yaşı var. Həmidə xanımın da 16 yaşı var. Təsvir edin, o təcriddə yaşayıb. Yəni, heç kəsdən üsiyyət olmayıb. Üsiyyət kimin ola bilərdi? Yəni, atasını qoymayacaqdı. Rəfiqələri zaten olmayıb, tək yaşayıb.
Və təbii dərhal onu bəyənib. Və özü deyir ki, həm də ona görə bəyəndim ki, məndən soruşdu ki, sən nə istəyirsən həyatdan? Mən deyim, oxumaq istəyirəm. O deyir ki, ərə getməsən kömək eləyərəm. Yəni, ərə gedir, 2 uşaq da olur və o həyat da çox maraqlıdır, uzun söhbətdir. Yəni, zabitlər, Rus zabitlərinin qadınlarının məclisi, yəni fransız dili, ballar və s. və s. Yəni, Sovet dövründə zabit arvadları deyil də, siz başa düşürsünüz, o başqa, o variant mühit idi və o mühit də böyük. Amma elə olur ki, yəni ki, təxminən 5 ildən sonra artıq uşaq idi, İbrahim Davatarov ölür. Əhməd bəy gəlir onun yanına və dilə salır ki, qayıdaq gəncliyə. Yəni, bu qayıtmaq istəmir. İstəyir ki, geçsin oxusun. O da baxmayır ki, ilk uşağı var, dedi. Və bu gəlir gəncliyə atası ilə, bir ildən sonra atası ölür. Ölü qalır mülkədar qadın. Bizdə ümumiyyətlə mülkədar qadın obrazı yoxdur. Rus şeydə bilirsiniz, Ostrovski var və s. və çox yazılıbdır. Qərbdə də başqa cürdür. Amma orada da elə qadınlar obrazı var, bizdə yoxdur. Və bu mülkədar məcbur olur ki, təsrifatla bağlı məşğul olsun, kitab da məşğul olsun, uşaqları da böyütsün və s. və s. Və qızı böyüyəndə deyini 14-15 yaşına aparır, onu Tiflisə pansiyona, yəni özü oxuduğu pansiyona. Və ora gedəndə də Sofiya xanımın evindən gəlir. Yəni, Sofiya xanımın bir məclis kimi. Və istəyir atasının əsərlərini çap eləsin. Atasının əsərləri də uzun söhbətli tərcümələr var, Qarabağ xanlığının tarixi var və s. və s. O da deyir ki, problem yoxdur, bu yaxında Şərqi Rus qəzeti buraxılır, Qeyrət mətbəsi var, onun sahiblərindən biri Mirzə Cəlildir. Və Mirzə Cəlil bizə tez-tez gəlir, o da gələcək, mən sizi tanış eləyərəm və biznesdir də, o var, biznes, hamısı özəldir, yəni biz də söyləmirik. Sonradan sosyalist şey bizi pozdu, indi biz yavaş öyrədirik özələ. Amma orada özəl idi, yəni özəl. Siz oradan keçdirir, qutardan sonra istəyirsən qazansın, qazanmayın, himayə yoxdur, zaten qanun var da, yəni Sovet imperiyası, Rus imperiyasına xeyli fərqlənirdi. O artıq uzun söhbətdir. Bu, yəni 32 yaşında, bu günə, yəni ay gəlmə deyil, yəni 5-ci ildir. 5-ci il çox maraqlı ildir, yəni çətin ildir. Niyə? Erməni-müsəlman davaları başlayır, bolşeviklər başlayır, SSRİ başlayır, yəni Rusiya çox qızğındır və s. Yəni ki, çox belə, necə deyim, yəni sakit olmayan bir dövrdür. İndi Mirzə Cəlil Naxçıvan, Bəndan nəvəsi. Atası, mənə söyləmək çətindir, amma görünür ki, məsələn, özü Mirzə Cəlil və qardaşına görə deyə bilərəm ki, yəni o dövr üçün savadlı adam olub. Savadlı olmasa da belə, dünya başa düşən adam olub. Yəni bu, Mirzə Cəlil Mollaxanalarda oxuyub, bəyəməyib oranı və sonra Rus-Tatar məktəbi olub Naxçıvanda. Orada 3 il oxuyub, Rus dilini bilirdi artıq. Ondan sonra atasına yapışıb ki, Qori seminariyasına aparır. Onu 2 dəfə aparıblar, yaşı çatmayıb. Baxırda Qori seminariyası çox vacib bir məkandır. Orada o seyir oxuyub, Müslim oxuyub. Yəni, çox parlaq bir mənbəydir. Və ondan sonra qutarır onu, çox əla oxuyur. Ona görə kitab adamıdır artıq da, söz adamı, kitab adamıdır. Gəlir, müəllim oxuyur, işləyir müəyyən şeylə, o cümlədə Nehramda. 40 yaşında bu Molla Nəsrəddin hazırlaşır, buraxsın. Və onun xatiratı kitabı vardı. Bizim dövrdə onlar çox, bizim nəsil onu yaxşı bilirdi. 60-cı il yazıçılar üçün Mirzə Cəlil ustadıdır. Dildə o sintaksis eləyib, dili sadələşdirib. Bizdə ən çox, yəni indi də mürəkkəb deyil, amma o kifayət qədər dəyişib yazıcıların dili Mirzə Cəlilin dilidir, yəni sintaksisi. Və o xatirətim qəribədir, o da yadda salır. Deyir ki, gözümü açdım, qaralıq gördüm, qaralıqda Allah Əkbər eşitdim. Mən də hər yerdə görəm, inşallah Allah, təxminən o vaxt bunu izah eləyir. Və Molla Nəsrəddin hazırlaşır buraxsın. Molla Nəsrəddin yenə başa söyləyir. Şu Molla Nəsrəddin məsələn Bakıda çıxsaydı, onu öldürəcəkdilər. Bakıda onu fikirləşin ki, hər bir məsciddə onu söylədilər, Mirzə Cəlili. Lənətləndirirlər, yəni bəzən qaçırdı.
Və bunlar hamısını nəzərə alaraq 40 yaşında bunlar ikisi görüşürlər. Və mən dərhal deyə bilərəm ki, yəni o birinci görüşü Həmidə xanım bütün detallara qədər bilirsə, necə geyindi, nə yedi, nə dedi. Əsasən danışmırdı, əsasən Ömər Faiq yenə ayrı bir söhbətdir. Ömər Faiq Nemanzadə olmasaydı çox şeydə malalayırdı, danışan idi, gələn idi. Möcüzəli çox ağır idi, danışmayandı. O üçün Həmidə xanım çox möcüzəli bir qadındır. Hardan gəldi bu qadın? Yəni onu Dolarvada əvvəl almışdı, nə bilim, o bir qadın da problemidir, xəstələndi və s. Yəni onun üçün artıq və mən həmişə deyirəm, başqa planet sakini kimi idi. İkisi də bir-birini necə deyim, məhəbbət demirəm, yəni güclü təsir eləmişdi. Məhəbbət indi artıq yadımızda saxlayaq ki, 32 yaşı var, 40 yaşı var. Bunların 18 yaşı yoxdur. Və bilavasitə yox, Sofiya xanıma da müraciət edir ki, mən Həmidə xanımla ailə qurmaq istəyirəm. O dərhal deyir, yox. Bu yoxun məncə həm bu kitabı oxuyanda, həm oxumayanda bir çox şeyləri, qatları var. Birinci, o deyən qatı, o çox aydındır ki, mən işimi ata bilmərəm, o işini ata bilməz. Biz paralel yaşaya bilərik. Yəni, biz deyən mənada ailə qura bilməyəcəklər onlar. Başqa tərəfləri də var. Siz belə biz çox şey dəqiq demirik də. Məsələn, ailənin matritsası var. Matriça nədir? Salon, qonaq otəvi, mətbəx, yataq, uşaqlar. Ailə bu matrisadır. Elə ailələr var ki, burada batırlar. Eləsi var ki, bu matrisada xoşbaxt olurlar. Onlar kifayət eləyir. Eləsi var ki, burada adlayıb harası çıxırlar. Yəni, müxtəlif variantlar var. Minlərcə. Yəni, bu artıq bizim üçün qapalı mövzulardır. Dünya üçün çoxdan qapalı mövzular deyil. Və Həmidə xanım bilir ki, bu müəyyən dərəcədə bu dördünü onunla bölüşmək istəmir. Yəni, adı ailə xoşbəxtlik olmayacaq. Yəni, o kişiyə kömək eləmək istəyir. O başqa söhbətdir. O, belə deyək də, çox provokativ adamıdır. Qıcıq verən adamıdır. Bunlar Ömər Faiq yavaşaldı. O vaxt onun belə bir yazısı çıxmışdı. Mən baxdım, dünən onu tərcümə edib Həmidə xanım. Erməni və Azərbaycan qadınları. O 5-ci ildən sonra bu yazını yazıb. Amma fikirləşin ki, indiki zamanda kimsə yazsaydı, nələr baş verərdi. O vaxt da elə idi təxminən də. Dalınca Şeyx İslama qarşı bir şey yazır. Və s. və s. və s. Bunlar qoçalar, Bakı qoçaları yığılırlar ki, öldürəcəyik. Bu deməli, Tiflisdə əvvəl Azərbaycan yaşayan ərazidən keçir Gürcülər yaşayan əraziyə. İndi Tiflisdə bilinmir, qabaq görülür, ayrı yaşayırlar. Ayrı dedi ki, rabitə vardı. Ondan sonra görür ki, bu da kifayət edir, qaçır. Qaçır deyəndə yox, gedik Gəzliyə. Gəlir Həmidə xanımın yanına. Və burada Həmidə xanımı da deyir. Yəni, və bunu da mən sadə olaraq nə deyirəm? Yəni, Həmidə xanım demək nə deməkdir? O, adı məişət mənasında deyil. Halbuki deyəndə, əlbəttə, mən o gün yazmışım ki, o elə qadına deyəndə, o heç vaxt yox deməyəcək. O, məsuliyyətdir. Deməli, bu yükün altında, sən gelirsən, axıraca bu yükü aparacaq. Və ona görə ki, bu qadın o kişinin yükünü imkan daxilində azaltmaq istəyir. Yəni, o kişinin bir qədər yükünü öz çiyinə alır. Və məsələ ondadır ki, məsələn, insan kimi kimdir biz qısa deyəcəyim də, başa düşərsiniz. Yəni, mənada, əxlaq mənada müsbətdir. Amma rəftarlıq mənasında o olğunca ağırdır. Məsələn, onun bacısı bizə Həmidə xanıma sonra deyir ki, onun 2 arvadı oldu. İkisi də Mirzəcəli bədbəxt elədi. Yəni, bilə-bilə eləmədi, bu xasiyyəti elədi. Və təbii, məsələn, Həmidə xanım olmasaydı, Cavaşir olmasaydı, o da bədbəxt eləyəcəkdi. Məsələn, o danışır ki, bir dəfə deyir, qızımın, yəni o biri arvadından, qadın deyir, xəstə idi, çarpayıda dura bilmirdi. Qızın bir yaşı əli olmamışdı. Yəni, körpə demək olardı. Qız deyir, qışqırırdı. Ağlayırdı. Mən deyir, onu sakitləşdirmək istəyirdim. Ayrılmırdı. Mənim də işim vardı.
Mən də elə bir vəziyyətə düşdüm ki, o mənə çox dözümsüzdür. Yəni onu o daxili fikirlər daxilində əsəbləşirdi həmişə də. Yəni uzun söhbətdir, qısa deyirəm də. Fikirləşdim dedim onu quyuya atam. Sonra da quyuya gələndə gözümə gəlib ki, nə elə qayıtdım deyir. İndi məsələ ondadır ki, bu hadisəni Həmidə xanıma danışır. Həmidə xanım onu yazır. Deməli, mən həmişə fikirləşirəm ki, ümumiyyətlə Mirzə Cəlil kimi insanların dahiliyi həm də onların səmimiliyidir. Yəni, onlar qorxmurlar özlərindən. Dünyadan da qorxmur. Dünyaya yəni, dahilər özlərinin necə var açırlar. Yəni, hər adam o qədər səmimi ola bilmir. Biz çox da deyə bilərik ki, səmimiyik. Amma hər addım biz səmimilikdən qorxuruq. Bu, və sonra da deyir ki, məsələn, mən ailə üçün yaranmamışam. Məsələn, yenə qabağa gəlirəm, məsələn, onun oğlu ilə, 2 oğlu olub da, Həmidə xanımla. Biri Mittətdir, biri Ənvər. Mittət, deməli, onu da deyim ki, yəni, o da vacibdir. Yəni, onlar rus dilində danışırlar. Məktublar rus dilindədir. Uşaqlar rus dilində danışır. Biz rus dilini elə bildik ki, rus dilini açsaq, dərhal milli olacaq. Milli olmayacaq. Çünki bizim mədəniyyətimiz rus dilindədir. Bu yaxşı başa düşməliyik. Doktor Mehmandarovla rus dilində danışır. O məktublar da çap olunmayıb. Tərcümədə də çap olunub, altı cildliyində. Mən də onları çap eləməyəcəm. Bəzi şeyləri, öz xətləri oxumaq çətindir. Mən də qızıma o bir daşları elə paylamışam ki, pul vermişəm ki, şəkil çəkdirirlər. O da uzun söhbətdir. Yəni, Mittətə gəldikdə, deməli, Mittət çox talantlı oğlan olub gördür. Amma Mirzə Cəlil kimi qapalı, yəni dost. Mirzə Cəlil qonaq getmək, qonaq hava eləmək sevmir deyil şeyləri. Tək yaşamağı və Həmidə xanım, yəni o. Həmidə xanım başqa qadınlar da olub. O da uzun söhbətdir. Yəni bir dəfə bu da radioda məşğul oldu. O vaxt yəni radio şeyi quraşdırırdı, dünyaya da danışırdı, o da bu təzə idi. Və radioda o qədər məşğul olur ki, başqa dərsləri yaddan çıxardır. Və Mirzə Cəlil birdən bilir ki, bu dərslərdən geriləyib və onu siyasətdə saxlamaq istəyirlər. Özdən çıxır və bu yenə deyir, Həmidə xanım hamısını yazır. Kərpiç əlində kərpiç götürülür ki, bu cihazı, radio cihazı sındıracaq. Həmidə xanım deyir ki, Mirdət elə vəziyyətdə idi ki, o özünü intihar edə bilərdi. O deyir ki, vur, onu vurma, məni vurma. Mən də güclə də Mirzə Cəlili apardım o bir otağa. Mirzəni sakitləşdirdim. Səhər getdim, bir yerdə getdik məktəb müdiri yanına. Məktəb müdiri Popovdur. Deyir, Popov mən bizi çox diqqətli qulaq asdı. Dedi ki, cihazı gətir. Cihazı gətirdi, bura yaydı şey. Amma dedi, o kömək elədiyim ili bitirdi, Mirdət. Amma sonra keçirdi başqa məktəbə ki, o texniki təməyyür olsun. Və çox parlaq oxuyurdu. Amma sonra təxminən vərəm oldu. Yəni, Mirzə Cəlilin son günündə də o deyildi, Eci deyildi ona. O axırda gəldi ona. Amma 6 ayda o da öldü vərəmdən. Yəni, o çox uşaqlar sonra bədbəxt oldu. Demək istəyirəm ki, onların həyatı ondan sonra çox rahat olmayıb. Heç vaxt rahat olmayıb. Sovet dövrü, Sovet hakimiyyəti belə deyək də, Mirzə Cəlilə daha yaxın idi, nəinki Həmidə xanım. Həmidə xanım mülkədardır. Bəndadır. Və müəyyən dövrlərdə elə də oldu. Misal gətirim ki, o həyatları necə idi. Deməli, evləri yox oldu kirayə. Sonra idi ki, ev muzeyində, sonra Nərimanov onları verdi 3-cü mərtəbədə 4 otağı. O yalanında da xeyli uşaqlar vardı. Bunun uşaqları, bacısının uşaqları, Faikın uşaqları böyük bir ailə idi də. Ondan qabaqki uşaqlar və s. Nəysə. Demək istəyirəm ki, ev əşyaları da o yox idi. Və Mirzə Cəlil onu dedi ki, mən də sifariş eləyərəm ki, və sifariş eləyir, bunu deyirlər ki, siyahı tərtib eləyin, nə lazımdır. Sklad var, sklada gedərsin. Həmidə xanım yazır ki, mən başladım əşyaların siyahını doldurum. Mirzə Cəlil durmuşdu qabımda, bunu yazmam. Bu çox, yəni deyir ki, az yaz. Mən də xeyli ixtisar elədim.
Gene bir siyağı çıktı. Geldi ısladı gördü ki onun yarısı burada yoktu. Ama sonra öyle oldu ki gördüler ki yaşayabilmirler. Yani sadece olarak bol çatmır, erzak çatmır. Evde hanım dedi ki ben qayıdıram onda kəsliliyə. Heç olmasa ərzaqla siz təmin etmək üçün. Və qayıdır kəsliliyə. Məsələn, bu gələndə ayaqlarda asılar ki, nə bilim, qurban olum siz burada iş getmir. Doğrudur, evdə hamısı getmirdi. Amma həmin bu xalq 2 ildən sonra ona danış yazırdı. Sovetlər incidirdi onu. O gündə Mirzə Cəlil'ə məktub yazırdı ki, onu kim elə. Mirzə Cəlil də gelirdi, xahiş edirdi, amma xor olurdu. Yəni onu işdən ayırırdı və s. Axırda deyirdi ki, at bunları. Dəhşətli dərəcə kasıblığın içində yaşayıblar onlar. Düzdür, belki 35. ildən sonra bu təqaüd alırdı. Bağırov ona təqaüd verilmişdi. Amma demək istəyir ki, o dövrdə o məktublaşmanı oxuyanda çox həyəcanlanırsan.